Biz hal-hazırda 6 il bundan əvvəl döyüşlərin başladığı keçmiş cəbhə xəttindəyik və bildiyiniz kimi o zaman Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttinin uzunluğu 247 km idi və həmin hissənin də biri bu Cocuq Mərcanlı yaxınlığından, Cocuq Mərcanlı və Lələtəpə arasındakı bir ərazidən keçirdi. Arxada görsənir Lələtəpə, hal-hazırda orada mina təmizləmə əməliyyatları apardığına görə biz canlı bağlantını elə bu ərazidən veririk və bildirmək istəyirik ki, sizin də vurguladığınız kimi 2-ci Qarabağ müharibəsində qələbəyə gedən əsas amillərdən biri bizim aprel zəfərində həm Lələtəpəni, həm Talış yüksəkliyini azad eləməyimiz oldu və məlumat vermək istəyirəm ki, həmin döyüşlərdə Azərbaycan ordusunun 92 hərbçisi və 26 mülki şəhidimiz olub. Ermənistan tərəfi isə ciddi itkilər verib. Təəssüf ki, Ermənistan həmin dövrdə bu itkilərdən nəticə çıxarılmadı və 4 günlük müharibənin sonunda atəşkəs haqqında belə deyək, yalvarışlarına baxmayaraq sonradan həmin razılaşmalara əməl eləmədi və ötən müddət ərzində biz bu durduğumuz yer o dövrün müdafiə naziri olan Ohanyanın adı ilə adlanırdı və Ohanyan səddini daha da gücləndirməyə və daha çox digər istehkamlar qurmağa çalışdı Üzü Cəbrayıl, Üzü istiqamətində. Lakin bununla belə heç bir istehkam xətti 2-ci Qarabağ müharibəsində hərbçilərimizin qarşısında dayana bilmədi. Biz Talış yüksəkliyindən də reportaj hazırlamışıq və Lələtəpədən də, Cocuq Mərcanlıdan da süjet hazırlayacağıq və sizə həmin bu aprel zəfəri günlərində təqdim edəcəyik. Hələlik bu qədər. Təşəkkür edirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda əməkdaşımız Şöhrət Eyvazov idi.